sabahınız xeyir olsun əziz və daimi Hara Gedək izləyiciləri. Bugün 14 fevral dünyada Sevgililər Günü kimi qeyd olunur. Kim üçünsə adi, kim üçünsə özəl təqvim tarixidir bugün. Yəqin ki, aranızda mənim kimi sevginin günü olmaz deyənlər də var. Bəli, bugünkü buraxılışımızı sevgiyə, sevgilər şəhəri olan, neçə-neçə sevgilərə şahidlik edən Bakıya həsr edirik. Sevgi insanın daxilindəki musiqidir, öz kədərli və sevincli notları ilə. Sevgi dünyanın rəngini dəyişən rəssamdır. Dünyamızı rəngarəng, ruhumuzun hər daima gənc qalması üçün sevin, sevilin. Hətta cavabsız olsa belə, yenə də sevin. Sevilməyən deyil, sevməyi bacarmayan qəlb daha bədbəxtdir. Hazırda olduğumuz park Sevirəm Parkıdır. Xətai rayonunda yerləşən bu park 2016-cı ildən sevgililərin məkanına çevrilib. Park daha çox öz ürək kompozisiyaları ilə məşhurdur və bu kompozisiyalar Bakıya, insanlara, təbiətə olan sevgini əks etdirir. Ürəklərin üzərini isə Azərbaycan rəssamlarının çəkdiyi şəkillər bəzəyir. Onu da qeyd edeyim ki, indi parkda sevgililərin olmamasının səbəbi günün erkən saatlarının olması və havanın çox soyuq olmasıdır. Müxtəlif mövzularda olan bu heykəlləri müxtəlif ölkələrdən olan heykəltaraşlar yaradıb. Əsərlər Heydər Əliyev Fondunun təşkilatçılığı ilə keçirilən Daşın Nəğməsi 1-ci Beynəlxalq Heykəltaraşlıq Simpoziumu çərçivəsində ərsəyə gəlib. Yol bir vaxtla tələbə xiyabanı adlanıb və bu xiyaban o vaxtki intelligent gənclərin görüş yeri olub. Deyilənə görə bir çox tanınmış ziyalı insanlar da elə öz xanımları ilə məhz burada tanış olub. Onlar arasında 2007-ci ilə qədər ölkənin baş psixiatri olan Ağabəy Sultanov da var. Belə bir deyim var, hər kəs özü kimi sevir. Sevgi kiminə görə fədakarlıq, kiminə görə isə xatakarlıqdır. Bəlkə də ən gözəl sevgi qarşılıqlı anlayışdır. Qısacası, odur ki, sevin. Təkcə yarınızı, doğmalarınızı deyil, insanları, təbiəti, ümumiyyətlə, dünyanı, kainatı sevin. Özünüzü sevməyi də unutmayın. O məşhur mahnıda deyildiyi kimi, sevgi sevən mərd olar, sevməyən namərd olar. Sevəsən, ayrılasan, bax bu yaman dərd olar. Biz də gəldik çatdıq dərd olan ayrılıq vaxtına. Amma yaxşı ki, bu hicran uzun olmayacaq. Düz bir həftədən sonra sizinlə eyni saatda, amma fərqli məkanda görüşənə dək. Sevgi ilə qalın. Sağ olun.
Ama tamaşaçı bilir ki, mən 14 fevralda gəlib burada durmamışam. Kimsə durub üzümə baksın, tanımaz hocamat da baksın. Hayda, səhv dedim. Şöyə da axırıncıdır da, şöyə axırıncıdır da deyirəm. Şöyə da, şöyə, şöyə, şöyə. Hə, onu dedim də, bir axı. Siz hərəkət edirsiniz, elə bilirəm çəkmirsiniz, eyvallah. Söz yadımdan çıxdı, başqa plan ver, bura qədər yaxşı gəlmişəm. Özünüzü sevməyi də unutmayın. Nələrim? Operator deyir ki...